Tbilisinin mərkəzindəki azadlıq meydanını və ətrafını dolduran minlərlə insan Gürcüstanın keçmiş prezidenti Mikhail Saakaşvili'nin azad edilməsini tələb etmək üçün toplaşıblar. Etiraz aksiyası Batumi'deki yaşayış binasının uçması nəticəsində həlak olanların xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. Etirazçılar əllərində Mişaya azadlıq və siyasi təqiblərə yox sözləri yazılmış plakatlar qaldırıblar. Azərbaycan və Ukrayna bayraqları da meydanda görünməkdədir. Target. Thank you.